Investors şirkəti sizi salamlayır. İtaliyada konstitusiya islahatı referendumla məğlubiyyətə uğrayan baş nazir Matteo Renzi istefasını elan edib. Referendum yox kampaniyasının əsas hərəkət verici qüvvəsi Beppe Grillon rəhbərlik etdiyi müxalif 5 ulduz hərəkətıdır. Anti-Avro və anti-migrant şüarları ilə seçilən bu qrup yeni seçkilər və yeni referendum tələb edib. Qeyd etmək lazımdır ki, 5 ulduz hərəkatı kimi partiyalar populist partiyalar kimi tanınır və ABŞ-da prezident seçkilərində qalib gələn Donald Trump da populist şüarları ilə seçilir. Beləliklə, referendumun hakimiyyətin əleyhinə nəticələnməsi avro-dollar məzənnəsinin bugün Asiya sessiyasında $1.05-04 sentə kimi ucuzlaşmasına səbəb olub. Məzənnə bu səviyyənin altına qalarsa, əlavə olaraq $1.0390 və $1.0202 sentə kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Investors şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.